Ötən həftə şov-biznes aləmində nələr yaşandı, nələr? Xəbərlərimiz çoxdur. Hər şeydən danışacağıq. Amma başlayaq ilk olaraq Ayrıbey televiziyasında yayımlanan Sözbaz verilişindən. Yəni, özümüzdən. Sözbaz geri döndü. Özü də yeni gündə və yeni saatda. Bu yeni mövsümdə də yandı Sözbazın işıqları. Bütün sözbazları və bütün sözbazları ürəkdən salamlamaq istəyirik. Bu il hər kəsə bolluca xəbər. Bu il şov aləminə bolluca gündəm arzu edirik ki, bizim də sözbaz olaraq sizə çatdırmağa xəbərlərimiz olsun. Bəli, biz rəqabəti yalnız və yalnız özümüzlə aparırıq. Yəni, rəqibimiz özümüzük və inanıram ki, bütün şov əhlinin də rəqabəti özləri ilə olacaq. Amma çalışın o rəqabətin içərisində haldan hala düşməyəsiniz. Çünki hər saniyənizi, hər anınızı çəkib tamaşaçıya göstərən bir sözbaz var. Xalq artisti Aygün Kazımova daha bir videosu ilə gündəmə gəldi. Pop diva geyimlərlə bağlı dünyada trend olan videonu lent aldı. Ölkənin əsas ulduzu 7 fərqli obraz yarattı. Kazımovanın videosu izləyicilər tərəfindən böyük maraqla qarşılandı. Soy Production'ın rəhbəri və bir çox uğurlu layihələrə imza atan əməkdar artist, sevimli aktrisa Dilarə Əliyeva həm kövrəldi, həm də qürurlandı. Hər şeyi gözəl eləməyə çalışırıq. İnşallah ki, hər şey gözəl olacaq, yaxşı olacaq, yaxşı olmalıdır da. Çünki bu mövsüm Oktay Əliyevsiz başlayan. İlk televiziya mövsümüdür. Mən də özümə bir qərar verdim. Onun ruhunu şad edəcək, işlər görəcəm və hamısını edəcəm ki, onlar hamısı qaydasında olsun. Çünki o mənə yalnız gülməyi öyrədib, mən ondan nəyi öyrənmişəm. Onu da öyrətməyə davam edirəm. Əməkdar artist Almaz Ələskərli isə kameramız və mikrofonumuz önünə keçdi. Deyir, insan gərək öz-özünü sevsin, qiymətləndirsin. İnsan gərək öz-özünü sevməlidir. Özündən də başqa dostlarını sevməlidir, həyatı sevməlidir. İndi fikirləşin ki, bir insan hamıya pislik diləyir. Onun dalıcı danışır, bunun dalıcı danışır, onun bağına daş atır, bunun... O insanın üzü necə olmalıdır? Ələskərli qocalmaq istəmədiyini açıqladı. Həyatı çox sevirəm. İstəmirəm, qocalmaq istəmirəm. Bütün yayı dayanmadan çalışan bizim Məcid Hüseynovdan yeni film layihəsi gəlir. Filmin çəkilişləri də tamamlanıb, montaj da tamamlanıb. Yəni, Hozu Daya filmindən söhbət gedir, bəli. Qala gecəsi. İnşallah, noyabrın 1-i Qala gecəsi və ölkənin bütün kinoteatrlarında Hozu Daya filminə baxa bilərsiniz. Məcid çox iddialı danışdı. Bu film, inandırım ki, çox möhtəşəmdir. Yəni, Hozu Daya filmi, obri filmlərdə, obri hozulardan çox fərqlənir. Rəqabət olmayanda istər-istəməz adam elə ağzına gələn çəkir, alsın, namansız, eşim yoxdur rəqiblərdə. Amma rəqabət olanda hamı çalışır ki, yaxşı çəksin ki, bugün mənim çəkdiyim film qoy ondan üstün olsun. Müğənni Günay İbrahimli yeni mahnısını dinləyicilərinin ixtiyarına verdi. Bəstə Fağır Adam adlanır. Mahnının müəllifi DJ Roşka və Elvin Muxtar. Bəstə sənətçinin YouTube kanalında və bütün dijital platformalarda yer alır. Müğənni Elnarə Xəlilova mərhum xalq artisti Məmməd Bağır Bağırzadənin Darxıram adlı mahnısını oxudu. Sənətçi bəstəni fərqli tərzdə təqdim etdi. Elnarə mahnını döngə ilə duet şəklində səsləndirdi. Bəstə rokla sintez edildi. Musiqisi Məmməd Bağır Bağırzadə, sözləri Zivər Ağayeva məxsus olan mahnının ekran həlli isə rejissor Fərhad Məmmədliyə həvalə olundu. Ay Darxıram.